xalq artisti Ramiz Əzizbəyli 1948-ci il iyulun 20-si Bakıda anadan olub. O, özünə məxsus sənət dünyası olan aktyorlarımızdandır. İstedadının palitrasından maksimal dərəcədə istifadə etməyi bacaran sənətkar tamaşaçını həm güldürməyi, həm də düşündürməyi bacarır. Havaqda kim belə olacaq? Nə qədər gizlədəcəksən bu yalanı? Nə bilim valla. Ha, istəyirəm. Açıb deyim ki, uşaq. Salam, ya, verəm. Üzmə özür, ay yaver. Eşitirsən, üzmə özür. O ilə bir dəfə məktub yazıb səfərlə göndərəcəm, verərsən evə. Uşağın xəttini öyrənmişəm. Elə hey istəyirsən, ört bastır eləyəsən. Əvvəl-axır anası bundan xəbər tutacaq ya yox. Ramiz Əzizbəyli sənət dünyasına çox erkən qədəm qoyub. 9 yaşında televiziyanın Yasəmən uşaq verilişində balaca aktyor kimi ilk addımlarını atıb. Kinoya marağı isə dram dərnəklərindən başlayıb. Mən rəqs edəcəyim filmində məşhur rəqqas Mahmud Esenbayevin uşaqlığına çəkilmək üçün dəvət alsa da müəyyən səbəblərdən rejissor həmin filmdə Ramizi qaraçı oğlan obrazına çəkib. Bəlkə də elə bu andan kinonun sehri gələcəyin böyük sənətkarını necə ovsunluyursa həyatının bütün hissəsini bu sahəyə həsr edir. Ramiz Əzizbəyli aktyorluqla yanaşı rejissor kimi də zəngin istedad sahibdir. O, bu sahədə özünü ilk dəfə 1987-ci ildə çəkdiyi Pirverdinin Xorusu adlı qısa metrajlı bədii filmi ilə sınayıb. Ekran işi hətta bir neçə beynəlxalq kino festivalda uğurla iştirak edib. Kiyev şəhərində keçirilən Ümumi İttifaq festivalında isə bu film rejissor debütünə görə mükafata layiq gördü. İlk nailiyyətin ardından Ramiz Əzizbəyli 1991-ci ildə Bəxt Üzüyü tam metrajlı bədii filmini çəkir. Film kino teatrlarda nümayiş olunan ən baxımlı kassa filmi və müstəqillik dövründə çəkilən ilk ən gəlirli kino işi kimi yadda qalıb. Vətəndaş, özünüzü təqdim eləyin. Xalq. Necə yəni xalq? Xalqdan, ha? Narod. Vətəndaş, bura məsuliyyətsiz axmaq zarafatların yeri deyil. Bəxt Üzüyü filmi təkcə ülkəmizdə populyarlıq qazanmayıb. Daşkənddə keçirilən Asiya və Latin Amerikası ölkələrinin kino festivalında xüsusi diploma layiq gördü. Bütün yaradıcılığı ərzində Ramiz Əzizbəyli istər bənzərsiz aktyor, istərsə də zövqlü rejissor kimi 100-dən artıq filmə öz imzasını atıb. Xalq artistinin teletamaşalarda yaratdığı dadlı-duzlu obrazları dillər əzbəridir. Sevimli sənətkarımızın Mozalan satirik kino jurnalında ustalıqla yaratdığı tiplər də hər zaman tamaşaçının üzündə gülüş yaradır. Lakin Ramiz Əzizbəylinin istedadı bununla məhdudlaşmır. O, həm də gözəl səsə malik olduğundan, ürəkləri vəcdə gətirən ifası ilə yaratdığı obrazın dolğun və təsirli alınmasına nail olur. Arazam kürəbəndə, bülbüləm kürəbəndə. Arazam kürəbəndə, bülbüləm kürəbəndə. Şarkıçı kim? Ramiz Əzizbəyli. Ha? Yadındadır Bakıda. Sən dedin ki, çox bəyəndin onu. Mən də sənə kasetini getirdim. Əksər cizgi filmlərində, kino dublyajlarında da Ramiz Əzizbəylinin səsindən istifadə olunur. Oxumaqla yanaşı sevimli sənətkarımız şeir də yazır, rəssamlığı da bacarır. İllərlə qələmə aldıqlarını sonda bir kitabda toplayıb. Xalq artisti Ramiz Əzizbəyli deyir ki, sənət hər kəsə asan gəlməsin. Əgər aktyor oynadığı obrazda ağlamağı ilə tamaşaçını ağlada bilmirsə, o sənət əsəri deyil və aktyor da aktyor deyil. O özü isə bunu məharətlə bacarır. Elə tamaşaçı da Ramiz Əzizbəylini həm insan, həm də sənətkar kimi onlara bəxş etdiyi səmimiyyətinə və təbiliyinə görə sevir və sevəcək. Günel Feyzullayeva, Ruslan Həsənov, Mədəniyyət Xəbərləri.